Sabirabad rayonunun Cavad kəndində yerləşən Teymur Məmmədov adına Cavad kəndi 1 saat tam orta məşdə. Yaman gündədir, bərbad vəziyyətdədir. Çıb dağılır, təmirə ehtiyacı var. Təmir eləyən yoxdur, baxmırlar. Dövlətdən, rəsmi qurumlardan xahiş edirik ki, bu məktəbə təmir olunsun. Çıb dağılır məktəb, sınıb dağılır. Təhlükəli vəziyyətdədir məktəb. Uşaqlar qorxurlar məktəbə gəlməyə. Məktəb çox bərbad vəziyyətdədir. Xahiş edirik ki, bizim məktəbimiz dövlət köməkliyi eləsin, məktəb təmir olunsun.